Salam, hörmətli qonaqlar, hörmətli təsir iştirakçılarım. Bugün sizi Dünya Bizim Gözümüzlə adlı tədbirimizdə salamlayırıq. Bugün bu tədbirimiz sağlamlıq imkanları məhdud şagirdlərin rəsim və əl işlərindən ibarət sərgi və eyni zamanda ədəbi bədii bir kompozisiyadan ibarətdir. Sizə öz minnətdarlığımı bildirirəm və çıxış üçün sözü Təhsil Nazirliyinin şöbə müdiri Ağbaba müəllim İbrahimova vermək istəyirəm. Salam, əziz qonaqlar, müəllimlər, valideynlər, uşaqlar. İlk öncə icazə verilsin hamınızı Azərbaycan Respublikasının Təhsil Naziri Cənab Müsir Mərdanovun adından salamlayım. Sizin hamınıza can sağlığı arzulayım. Və fürsətdən istifadə edib, yəqin ki, biz belə toplaşa bilməyəcək. Hamınızı qarşıdan gələn Dünya Azərbaycanlıların Həmrəlik Bayramı və Yeni Bayram məsbəti ilə təbrik edirəm. Estetik tərbiyə üzrə Respublika Tədris Metodik Mərkəzinin bu tədbirin artıq mən 10 gündür ki, həsrətlə gözləyirdim. Bugün artıq o tədbiri baş tutdu. Bu mənim bu mərkəzdə keçirilən tədbirlərdə iştirakım, birinci iştirakımdır. Biz Səbinə xanımla söhbət elədik. Mərkəzə yeni direktor təyin olunub, artıq bir yaşında tamam oldu. Və gələndə kollektivin necə həvəslə işlədiyini gördüm. Yəqin ki, istimaiyyət də bu cür tədbirləri tez-tez görəcəkdir. Estetik Tərbiyyə Mərkəzinin fəaliyyət sahəsi çox genişdir, istiqamətlər çox genişdir. Bugünkü tədbir isə onun fəaliyyət istiqamətlərindən biridir. Və bu sahədə doğrudan da xüsusi qayğıya ehtiyacı olan uşaqlar üçün tədbir seçilmək asan deyil. Bu çox zəhmət, məsuliyyət tələb edir. Humanizm tələb edir, çünki onların işləri həqiqətən çox çətindir. Və bu işlə, sizin bu işlərinizə görə sizə təşəkkür edirəm. Və gəlin, çıxışçılarda kimi çıxış edəcəksiniz, uşaqları çox yormayan, yəqin ki, neçə saatini buradasınız, tədbirin olun, uşaqlar olan hissəsindən başlayalım. Sağ olun, sizin hamınızda uğurlar atlayıram. Əlillərə yüksək qayğı göstərilir. Prezidentimiz Cənab İlham Əliyev əlillərin sosial rifahının yaxşılaşdırılması yönündə həmçinin onların təhsil və idman sahələrindəki nailiyyətlərin olmasında da bir çox işlər görmüşdür. Azərbaycanın birinci xanımı Heydər Əliyev Fondunun prezidenti Mehriban xanım Əliyevanın tövsiyəsi ilə də bu sahədə bir çox tədbirlər görülmüşdür. Heydər Əliyev Fondu bu sahədə öz fəaliyyətini davam etdirir. Bir çox təhsil ocaqları təmir və inşa edilib uşaqların öhdəsinə verilmişdir. Bütün bu işləri birləşdirən bir amal, bir məqsəd var. O da əziz uşaqlar, sizləri gələcəyin müstəqil, daha bir alan Azərbaycanda görməkdir. Bugün bir çox təhsil ocaqları ilə yanaşı Təhsil Nazirliyinin Estetik Tərbiyə üzrə Respublika Tədris Metodik Mərkəzi öz işini xüsusi qayğı ehtiyacı olan uşaqlarla sırf əməkdaşlıq prinsipləri üzərində qurur. Mərkəzin əməkdaşları Respublikanın rayon və şəhərlərində əli və xüsusi yardıma ehtiyacı olan uşaqları mənəvi inkişafında fiziki qüsurunu qismən də olsa onda cəmiyyətə xalqa yararlı vətəndaş yetişdirilməsində səy göstərdilər. Hörmətli qonaqlar, 5 saylı xüsusi əlillər üçün Respublika İnternat Məktəbinin şagirdi Əhmədov Nurlanın infasında vətən haqqında musiqi nömrəsini dinləyək. Thank you.
Şekillere bak. Şekillere bak. İndi de 5 sayılı gözden əlillər internet məktəbinin aşağı sinif şagirdleri Rəhimova Zöhrə, Süleymanı Sevin, Leyva Lamiyənin hazırladıkları Azərbaycanın şeyini dinləyək. Thank you.
haqqı qanaqlarımız. İndi də web sahibi internet məktəbinin şagirdləri Yaqub Oğuzhanov, Rufan Cəmalov, Seynalov hökumət tərəfindən hazırlanmış Dahir Nizami Gəncəvinin Kərpizkətən kişinin dastanının səhnətiylə tamaşa edək.